Deyir, ata üç hərfli böyük dünyadır. Özü olmasa da adı silinməz. Baxmayın, müqəddəs insan anadır. Atasız bir uşaq yarana bilməz. Ata övladının qolunda qüvvət, yolunda nur kimi saçan çıraqdır. Bir ata nə qədər gücsüz olsa da, övladın gözündə ən böyük dağdır. Ata müqəddəsdir, ata zirvədir. Övlad o zirvəyə ələnən qardır. Qırışmış əllərdə, ağarmış saçda gör neçə illərin zəhməti vardı. Allahdan başqası əbədi deyil. Bir ömür ağılda saxlayın bunu. Əyilməz polad da əyilər demək, atam qocaldıqca anladım bunu. Dünyanın ən ağır xəstəsi olsa, yenə də övladın alır qadasın. Atasız olana yetim deyərlər. Allah heç bir kəsi yetim qoymasın.